Azərbaycana qarşı terrorçuluqda təqsirləndirilən Lüban vətəndaşının cinayət işi üzrə istintaq başa çatıb. Baş prokurorluq və Dövlət Təhlükəsizlik Xidməti bununla bağlı birgə məlumat yayıb. Məlumatda deyilir: Azərbaycan Respublikasının prezidenti Ali başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Respublikası ərazilərinin işğaldan azad olunması və ərazi bütövlüyünün bərpası naminə 44 günlük vətənmüharibəsi zamanı xalqımızın qüdrətinin və milli qürurumuzun təntənəsinə çəkilən zəfər əldə olunub. Silahlı qüvələrimizin qarşısına duruş gətirə bilməyəcəyini anlayan Ermənistan Respublikasının hərbi-siyasi rəhbərliyi bu cinayətəgər əməllər törətməklə yanaşı, beynəlxalq hüququn əsas norma və prinsiplərini kəbud şəkildə pozaraq, məcullardan silahlı qüvələrin tərkibində istifadə etməklə ordumuza və dinc əhalimizə qarşı çoxsaylı təxribatlar əlatab. Belə ki, Livan Respublikasının vətəndaşı Ehoul Jektyan, Vicen Abraham və qeyrilərlərin maddi mükafat müqabilində Muzlu kimi mütəşəkkil dəstalana birləşib Ermənistan səhiyyə qüvələrinin tərkibində Azərbaycan Respublikası vətəndaşlarına qarşı terrorçuluk fəaliyyətinə iştirak etmələri faktları əsasında Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanmış cinayət işi üzrə istintaq yekunlaşdırılıb. İstinqla müəyyən edilib ki, 1979-cu il təvəllüdlü, Lübnan Respublikasının vətəndaşı, Beyrut şəhər sakini. Eljektsian Viken Abraham 29 sentyabr 2020-ci il tarixində Livan Respublikasının vətəndaşı Hovaq Qikiyanın ilkin olaraq 2500 Birləşmiş Ştatlar dolları məbləğində maddi mükafat müqabilində muzlu kimi Azərbaycan Respublikasının işğal altında olmuş ərazilərində hərbi əməliyyatlarda iştirak etmək təklifini qəbul etmiş. Bu məqsədlə həmin gün digər şəxslərlə müttəşəkkil dəstəy altında qəsdən Ermənistan ərazisindən Azərbaycan Respublikasının mühafizə olunan dövlət sərhədini nəzarət buraxılış məntəqələrindən kənarda keçib ikə mövzuların dolduğu ərazilərə gəlib Həmçinin Viken Eljeksyan və maddi mükafat müqabilində muzlu kimi döyüşən digər şəxslər Azərbaycan Respublikasının qanunvericiliyi nəzarətə tutulmayan silahlı birləşmələrin tərkibində qanunsuz olaraq əldə etdikləri oldu silahlardan, döyüş sursatlarından və komplekt hissələrindən istifadə etməklə Azərbaycan Respublikası vətəndaşları və ordusuna qarşı terrorçuluk fəaliyyətində iştirak ediblər. Törətdiyi cinayət əməllərinə görə Viken Eljeksyana Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 114.3-cü, muzlunun hərbi münaqişədə və ya və əməliyyatlarda iştirakı. 214.2. 1-ci. Terrorçuluq Qabaqçıdan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik cinayətkar təşkilat tərəfindən törədildikdə 318.2. Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə və digər maddələrində nəzərdə tutulan ittiham elan edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Mayın 5i 2021-ci il tarixində cinayət üç üzere ittiham faktı təsdiq edilərək baxılması üçün məhkəməyə göndərilib.